olan xəbərini təqdim edirəm. Dünya Güləş Birliyi bu ilin martında keçirilən yarışların nəticəsinə əsasən Yunan-Roma güləşi üzrə yeni reyting siyasını açıqlayıb. Azərbaycan Güləş Federasiyasının saytında yayılan xəbərə görə reyting siyasında 9 güləşçimizin adı yer alıb. Son dünya çempionatının qızıl medalçısı Rəsul Çunayev reytingdə birinci, gümüş medalçı Rövşən Bayramov isə ikincidir. Onluğa həmçinin Həsən Əliyev, Ravi Hüseynov, Elvin Mürsəliyev, Saman Təhmasibi, Sabah Şəriəti daxildir.